Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun və Türkiyə Cumhuriyyəti Gəncliyi Vəqfinin İğdır təmsilçiliyinin birgə dəstəyi ilə təşkil edilən səfər çərçivəsində qonaqlar əvvəlcə Ulu Öndər Heydər Əliyevin Naxçıvan şəhərinin baş meydanında əzəmətlə uzalan abidəsi önünə gül dəstələri düzüb, Heydər Əliyev muzeyini ziyarət edib, xatirə fotosu çəkdiriblər. Türk dövlətinin qurucusu Mustafa Kemal Atatürk'ün Naxçıvan şəhərində ucaldılan abidəsi önünə gül dəstələri qoyublar. Daha sonra Naxçıvan şəhərini əhatə edən tur vasitəsilə qonaqlar Xanzaray Dövlət Tarix Memarlıq, Möminə Xatın və Açıq Səma altında muzey kompleksləri ilə tanış olublar. Şimdi biz Türkiyə Gənclik Vakfı olaraq zaten Türkiyədəki gənclərlə Azərbaycan gənclərinin, özəldə Naxçıvan gəncləri olmaq üzərə güzel bir kardeşlik bağ kurulmasını istiyoruz. Bunun en önemli ayağı da Iğdır'dır. Biz de Iğdır temsilcisi olarak buna ön ayak olmak istedik. Iğdır'daki üniversite gençliğimizle bu konuyla istişare yaptık. Böyle bir tur yapmak istedik. Azerbaycan hem onlar için hem Azerbaycan'ın gençlik için bir başlangıç niteliğinde olur. Güzel bir program olur diye düşündük. Burayla iletişime geçtik. Bu taraftan da güzel olumlu bir cevap aldık bu konuda. Gençlerimizle güzel bir gezi düzenlemiş olduk bu sayede. Mutlu olduk. Misafirperverlik güzel. İnsanlar sıcakkanlı. Gerçekten buraya gelmemiş olmak daha önce bizlere bir ayıp olarak kaldı. Bundan sonra inşallah daha farklı programlarla, daha geniş katılımlarla buraya gelmeyi düşünüyoruz. Sadece Iğdır değil, belki Türkiye'nin farklı bölgelerinden de destek alarak bu konuda bir çalışma yapmayı düşünüyoruz. Iğdır'da okuyorum, İlahiyat Fakültesi'nde. Okulumuz bu gezi düzenledi. Iğdır'dan Nahçıvan'a çok gelmek istiyorduk. Nahçıvan çok güzel, binaları bayağı iyi. Tarihi binaları özellikle çok güzel. Nahçıvan'ı seviyoruz. Allah nasip ederse tekrar geleceğim inşallah. Özellikle Han Sarayı ve hanların da yaşadığı bölgeymiş. Gerçekten de çok güzel. Tarihi yerler sonuçta, atalarımız buradan geçmişler. Burada savaşmışlar. Gösterdiğiniz yerler, müzeleriniz, tarihi yerleriniz gerçekten eskiyi hatırlatıyor. Eski acılar da olsa, mutluluklar da olsa hepsini birer birer hatırlatıyor ve gerçekten insan duygulanıyor açıkçası. Ben herkesin buraya bir kere de olsa, hayatında bir kere de olsa uğramasını kesinlikle tavsiye ederim. Zaman yani bir gün de olsa kısıtlı ama imkanları olan gerçekten burada uzun bir süre geçirebilir. Günün ikinci yarısında gənclər Əsabikəf ziyarətgahı dini mədəni abidə kompleksini ziyarət ediblər. Mənəvi paşlığın və ilahi yüksəkliyin ən mühüm məqamı olan ziyarətgah tələbələrin marağına səbəb olub. Adım Hasret, Iğdır'dan geliyoruz. Buraya gezi amaçlı geldik. Çok beğendik her yeri. Əsabikəf, Han Sarayı çok güzeldi. İnsanlar çok samimi, çok güzel bir şehriniz var gerçekten. Çok beğendik. Ben biliyordum Əsabikəf'in Kur'an-ı Kerim'de geçtiğini, işte 300'le yakın yattıklarını, Kıtmir diye bir köpeklerin olduklarını. Batman'da da var şeyde, Türkiye'de. Asıl buraya aitmiş ama biz Batman'a, Türkiye'ye ait olduğunu biliyorduk. Öyle öğrenmiş olduk, çok güzeldi. Ebru Atlı ben, Vanlıyım aslen. Iğdır'da okuyorum, Iğdır Üniversitesi. Bu tarihi yerleri, birçok yerleri merak ediyorduk zaten. Iğdır Üniversitesi bu gezi sayesinde gelip görmüş olduk. Ve çok memnun olduk gerçekten. Tarihi yerleri olsun, binaları olsun, insanları olsun. Yani şehir olarak gerçekten çok güzeldi. İyi ki de geldim diyorum. Çok memnun oldum. Zaten Əsabikəf falan hep hikayesini duyduğumuz, geçmiş zamanlardan gelen hikayelerini duyduğumuz yerleri gelip bizzat görmek ayrı bir güzel oldu bizim için. Səfərləri çərçivəsində Türkiyəli gənclər Duzdağ Fizioterapiya Mərkəzi ilə tanış olublar. Burada onlara müalicə mərkəzi ilə bağlı ətraflı məlumat verilib. Mərkəzin imkanları, müalicəsi aparılan xəstəliklər gənclərin diqqətinə çatdırılıb. Daha sonra isə qonaqlar Naxçıvan Dövlət Universiteti ilə tanış olublar. Burada onlara universitet şəhərci ilə bağlı ətraflı məlumat verilib. Təbiətşünaslıq və Kənd Təsərrüfatı Aktiv Fakültəsində fəaliyyət göstərən texnologiya və kulinariya mərkəzləri haqqında məlumat verilib. Tələbələrin əl işlərindən ibarət sərgi ilə tanış olublar. Həmçinin tibb fakültəsinin imkanları və müxtəlif profilli kabinələr də yaradılan şərait gənclərin diqqətinə çatdırılıb. Düşündüyümüzlə gördüyümüz arasında farklar var. Gördük ki, Naxçıvan gerçekten gezilip görülmesi gereken yerlerden biri. Özellikle komşusu olduğumuz ilde daha çok öğrenciyi getirip daha çok bu güzellikleri göstermek için üzerimizden gelen her şeyi yapmaya devam edeceğiz. Şimdi önce Tuz Mağarası ile ilgili konuşmak istiyorum. Hemen hemen aynı yapıda bulunduğumuz şehirde, Türkiye'nin ili olan Iğdır'da da Tuz Mağarası var.
İkisinin arasında ilk başta işte Iğdır'la mukayese ettik. Fakat gördük ki Nahçıvan'daki Tuz Mağarası Iğdır'a göre çok daha kompleks yapıda. Çünkü orada hastaların tedavi edildiğini gördük. Daha çok iyi hizmet edildiğini gördük. Iğdır'ın da bu seviyeye geleceğine biz inanıyoruz. Ashab-ı Kehf Mağarası'na da gittik. Farklı bir manevi havası vardı. Şurada gördüğümüz kadarıyla her öğrencinin kendi fakültesi bulunuyor. Bu da çok güzel. Yani Iğdır Üniversitesi'nden biraz daha farklı. Yani Iğdır Üniversitesi'nde birkaç tane fakülte aynı iç içe olmasına rağmen Nahçıvan Devlet Üniversitesi'nde fakülteleri ayrı ayrı gördük. Çok beğendik. Bundan sonra Nahçıvan'a gelip okumak isteyen Türk arkadaşlarımız olursa kesinlikle öneririz biz. Səfərin sonunda isə Naxçıvan Muxtar Respublikası Gənclər Fondunda Naxçıvanlı gənclərlə Türkiyəli gənclərin görüşü baş tutub. Tədbirdə ilk olaraq Azərbaycanlı və Türkiyəli şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Daha sonra hər iki ölkənin dövlət himnləri səsləndirilib. Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun icraçı direktoru Cəbi Quliyev çıxış edərək qonaqları salamlayıb. İki ölkə arasındakı tarixi, mədəni və siyasi bağlılığı bir daha diqqətə çatdırıb. Vurğulayıb ki, hər iki ölkə gəncliyinin bir-biri ilə sıx əlaqədə olması daim diqqətdə saxlanılır. Bu ənənənin gələcəkdə də davam etdirilməsinin vacibliyini diqqətə çatdıran Cəbi Quliyev xatırladıb ki, ötən il Vətən müharibəsindəki şanlı qələbəmizin birinci il dönümündə Naxçıvanda ilk dəfə olaraq beynəlxalq zəfər düşərgəsi də təşkil edilmişdi ki, bu düşərgədə də qardaş ölkədən 100-dən artıq gənc iştirak etmişdi. Türkiyə Gənclik Vəqfi İqdır təmsilçisi Cəmaləddin Cantəpə çıxış edərək iki ölkə arasındakı qardaşlıq əlaqələrindən Türkiyə və Azərbaycan gənclər fondlarının bugünədək birgə həyata keçirdiyi layihələrin əhəmiyyətindən, hər iki ölkə gənclərinin ortaq maraqları əsasında davam edəcək sıx əməkdaşlıq və planlardan söz açıb. Görüşün sonunda konsert proqramı olub. Naxçıvan Musiqi Kollecinin instrumental ansamblı tərəfindən təşkil edilən konsert qonaqlara xoş övqət bəxş edib. Həmzə Tahirli, İlqar Məmmədov, xəbərlər.